BMT Moskva, İrəvan və Bakı arasındakı razılaşmanı alqışlayır və bəyanatın şərtlərinin həyata keçirilməsində tərəflərə kömək etmək üçün hər şeyə edəcəkdir. Bu sözləri BMT baş katibinin rəsmi nümayəndəsi Stefan Dujarik deyib. Biz etdiklərinə görə Rusiya hakimiyyətinə çox minnətdarıq, deyə Dujarik bildirib. O, BMT baş katibi Antonio Guterres'in əldə edilən razılaşma ilə əlaqədar olaraq rahat nəfəs aldığını qeyd edib. Rahatlıq hissimiz bunun mülki əhalinin əzablarına son qoyacağı ümidi ilə əlaqəlidir. Bu razılaşmanın əldə olunmasını alqışlayırıq. Bu müqavilələrin həyata keçirilməsində tərəflərə dəstək olmaq üçün əlimizdən gələni edəcəyik, deyə BMT baş katibinin rəsmi nümayəndəsi bildirib.